o məşhurun yolunu aylardır kətəvi mağazinə onlarla da gözləyirik. Nəhayət gəldiyi onu dəmir yolu vağzalında qarşılamağa, deyirlər uzaq səfərdən gəlir. Cəmatı hava limanında qarşılanır. Sən dəmir yolundan gəlirsən. Aksana nə baş verir? Heç də nə baş verir, burada verir. Kastroldan gəlirsən. Hindistanda konsertlərdən gəlirsən. Yox, təsvirə özü gəl ki, bizdə deməli qatar yolları açılmıb Hindistana, amma açılan kimi demək olar ki, birinci baxan sən analıq məzuniyyətindən gəlirsən. Hay, buyursun gəlsin. Tətildən qabaqkindən də arıqlamışam. Ona görə də bəli. Göstərin, xahiş edirəm. Bəli, xahiş edirəm. Baxın. İncə, bir iynəyə sap olan yeni Aksanar qarşıda. Güzəllər güzeli, hey, come on, shake your body. 33 sual gözləyirsən Aksana. Pis oynayan rəqqasələrə nə mani olur? Onların xasiyyəti. Qadınlar neçə saat sir saxlaya bilir? Oy, demək olar ki, saxlaya bilir. Bir saniyə. Onlardan hansı yaraşıqlıdır? Şahrux Xan yoxsa Namiq Qaraçuxurlu? Təbii ki, Şahrux Xan. Mən baxın, Namiq məndir. Mənim üçün Şahrux Xan daha yaraşıqlıdır. Kimsə ya... Kim yaxşı rəqs edir? Fatimə yoxsa Renka? İndi bax birini deyəcəm. İndi bu yaxınlarda barışmışam. Daha edəcəm Fatimə deyəcəm. Belə deyəcəklər ikisi də. Bədənində hansı plastik əməliyyatı etdirmisən? Bədənimdə heç bir eləməmişəm. Sadəcə bir də burnumda eləmişəm. Onu hamı bilir. İndi nə qədər deyirlər ki, dodağımı da eləmişəm, amma burada deyirəm ki, mən dodağımı etməmişəm. Avtomobilin qiyməti. Avtomobilimin qiyməti indi yəqin biraz ucuz olardı. Çünki ilə artıq kömrədir. Yox, ili kömrədir ona görə. Yəni 50 minə yaxın. 3000-ci ildə insanlar səncə necə görünəcək? 3000-ci ildə? Hə, indi 2000-ci ildə. 3000-ci ildə insanlar görünməyəcək, dostlar. Nə üçün pul yığırsan? Oy, nə üçün pul yığıram? Məndə pul yığmaq alınmır. Olar kimi hamısı təzliyirəm. Xəyanəti bağışlamısan? Heç vaxt bağışlamaram və heç vaxt bağışlamaram və heç vaxt bağışlamaram. Oy, yaralı yerə buldum. Yox, həqiqətən deyil, bağışlamaram. Qarşı cinsdən şiddət görmüsən? Qarşı cinsdən şiddət görmüşəm. Keçmiş ərimdən görmüşəm şiddət. Yəni, ondan qabaqki ərimdən görmüşəm. Nəyin izi silinmir? Xəyanətin izi heç vaxt silinmir. Xəyanətin izi heç vaxt silinmir, yəni. Bir də ki, sevginin izi silinmir. Silinmir. Hətta belə keçmiş sevgi də olsa, onun heç vaxt izi silinmir, Osman. Mən onu dəqiq deyə bilərəm ki... Saxlayın, saniyələr saxlayın burada. Həyatında elədiyin ən ağılsız hərəkət. Ən ağılsız da, yəni ən ağılsız. Bildiyin ağılsız hərəkətdə. Axı, bilmirəm, axı. Sən eləməmişsən. Yox, əslində çox ağılsız hərəkətlər var. Ona görə bilmirəm. Hansını deyim, bilmirsən. Hansını deyim, bilmirəm. Ağılsız hərəkətlər o qədər olub ki. Niyə kişilərin bədəni tüklü olur, qadınlarınsa yox? Hardan bilirsən? O qədər qadın var ki, bədəni tüklüdür. Heç kişiləri yandı, yəni o həqiqətən də. Hansı vəziyyətdə baş sındırmaq lazımdır? Ümumiyyətlə, mənim başımı sındırmağına aram yoxdur. Belə yoxdur da, yəni belə yoxdur da, belə. Çox vaxt dostlar falan yığışanda, haradasa, nə bilim, dilə 100 faydalar yığışlar, 100 faydalar kimsə qeybətin qırırlar, kimsə nəsə. Xeyr, heç vaxt. Bax, biz dostlarla yığışanda, biz konkret olaraq baş sındırırıq, bir-birimiz var belə. Tez-tez göz yaşı tökürsən Aksana. Ürəyim çox vaxt ağlayır. Böyük məhəbbət unudulur. Heç vaxt unudulmur, heç vaxt unudulmur. Kim deyir ki, unudur, ay mən belə, xeyr, o bir iz də qalsa, bir pis də ayrılsaz, yaxşı da ayrılsaz, dava qırğınla da ayrılsaz, böyük məhəbbət heç vaxt unudulmur. Narkotik deyəndə ağlıva nə gəlir? İnstitut vaxtlarımda narkologiya şöbəsi var idi orada və ora girəndə həmən o simalar ki, biz orada görürdük, mən oradakı simalar heç vaxt unutmamışam, yəni. Oğlun sənin həyatında nəyi dəyişdi? Oğlun mənim həyatını ümumiyyətlə Aksanana dəyişdi, yəni. Ana südü yoxsa xüsusi qida var? Mütləq və mütləq ana südü, mütləq ana südü. Aksana hal-hazırda rəsmi nikahdadır? Hal-hazırda mən dini nikahdayam. Aha. Bəli, bəli, bəli. Hal-hazırda dini nikahdayam və oğlum da öz atasının soyadını və adını daşıyır. Neçə uşaq arzu edirsən? Məndə qalsa 10 dəfə. Osmanın atasının adı. Yox, deyə bilmərəm. Baş hərfi. Yox, deyə bilmərəm.
Mən sizə bir söz verim, olar. İlk onu siz görəcəksiniz, ilk siz görəcəksiniz, bəlkə də Osmanlıda atasından bir yerdə, məhz atama mağazin onlardan. Bunu mən sizə söz verirəm. Aksana söz verir, sözün arxası da dayanacaq. Oğlun sənə bənzəyir yoxsa? Dodaqları mənə bənzəyir, amma ümumi baxırsan kopya atasıdır. Onu həqiqətən sevirsən? Onu deməzdim ki, sevirəm. Mən sevirəm, yox, çox istəyirəm, hədsiz dərəcədə çox istəyirəm. Çox istəyirəm onu, amma ola bilsin ki, bu sevgidir, yəni mən bilmirəm, amma mən çox istəyirəm onu. Onları sən bir cümlə ilə ifadə edəcəksən, adı çəkilən məşhurları. Nura Suri. Özünə baxan qadın. Afaq Gəncəli. Mən deyərdim ki, seksual. Hüseyin Dərya. Qəlbi saf. Elşad Xose. Yaxşı rapper. Hal-hazırda bəlir, yaxşı rapper. Yaxşı, rəqqası Fatimə. Rəqqası Fatimə, gözəl ana. Vaxtında cavab verməmsin, hiss eləmsin, 3 dəqiqə yox, 33 dəqiqə olub orada. Nə cəzamı? Baxçaya gedirik. Ara, baxçaya. Sən baxçasına gedirik. Nə gözəl, getdi, söz gedir. Yeni ana olan məşhura nə cəza vermək olar? Əlbəttə ki, uşağa baxmaq. Deyəcək ara sıra, qaçaq uzaqlara kimsə olmasın yalnız. Niyə küsmüsən sən? Niyə küsmüsən? Niyə küsmüsən sən? Kimdən küsmüsən sən, hə? Dost gəl, hardasan, tez gəl, hardasan. Mən necə uşaq belə yedizdirim? Götürük də, götürür, yiyirsiniz, kimsə yiyir. Yemək istəmir, bugün yemək istəyirsən. Getdi uşaqla, gəlin, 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 gələn, gəlin, gələn, gələn. Meydan sənindir. Uşaqlar, hərə öz yerin bilir, hərə öz yerin bilir. Hər kəs öz yerində kravatı tez çıxsın. Ayaq sən olur, uşaq da özləri çıxa bilməz axı. Sən kravatı olmuyor? Mən qırmızı. Sən yatmaq istəmirsən? Döncürüm, abala, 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 abala. Ayaqqabı çıxart, abala. Abala, yerin ardan sən. Parad yerin. Gəl, gəl, gədə. Yalandan da olsa, abala, yat günə, xayiş edirəm. Ayaq sana bu yıxıldı. Abala, Diyan. Ayaq qabam! Lay, lay, dedim yatasan. Qızıl gülə batasan. Спят усталые игрушки, книжки спят. Одеяло и подушки ждут ребят. Сен yerin ardadır? Где твое место? Где твоя кровать? А вала, башка тебя бери ордан, чыга бери бұдан. Ne olmuştu? Sen niye ağlıyorsun? Ne ağlıyorsun? Mama, can. Ablar durdular ki. Açan ne valideynler biz sizin dalınızca gelecekler.
Nəhayət ki, haçan gələcəklər. O dediyim səhəm, bundan qabaq ki, onda mən uşaq istəyirəm, yəni. Hələ də, yəni, əslə fikri də qalmışam, amma onda nə uşaq üçün, onda dayə də istəyirəm. Uşaqlar, sağ olun, sağ olun, sağ olun, sağ olun, öpürəm, sağ olun, sağ olun, sağ olun, sağ olun. Aksana geçsin. Geçsin Aksana. Çox sağ olun. Təşəkkür edirəm gəldiyin üçün. Çox sağ olun, Aksana. Çox sağ olun.